Sağlam yaşamağın yollarını göstərən Yaşama Gözəldir indi yeni vaxta. Türkiyədə təhsil alan reabilitoloq terapevt Əfsanə Səfərli bilmədiyimiz məqamları açacaq. Onurğa problemlərinə bağlı olaraq görülən ağrılar haqqında danışacağıq. Bu orqanın funksiyası pozularsa, bir çox xəstəliklər qapımızı döyə bilər. Mədəaltı vəz və onun xəstəliklərinin orqanizmdə törətdiyi fəsadlar. Milan Hospitalın peşəkar mütəxəssisi Vəfa Əhmədova studiyada. Vaxt dəyişə bilər, missiyamızsa dəyişməzdir.